Salam dəyərli izləyicilər. Yenə mən Eşqin olaraq hal-hazırda sizlər üçün Binə Savxoz ərazisində dostlar 190 deyilən marşrutun yolunda Ələkbər marketdə dostlar evə kimi 10 metr məsafədə asfaltın üstündə çox gözəl, möhtəşəm, ideal bir evimizin artıq inşallah çəkilişini aparırıq. Gördüyünüz kimi iki qapısının ikisi də ev sahibi tərəfindən qoyulub. Belə bir qaraj hissəsi mövcuddur. Qaraj hissəsində rahat iki maşın yerləşir və belə bir həyət qapısı var dostlar. Evimizin sağı solu boşdur, keçmək mümkündür. Qazımız, işığımız, artizan suyumuza kimi daimadır. Daxil olduqda həyət hissəsində gördüyünüz kimi iki maşın rahat yerləşir. Bu hissədə çən, su çəni mövcuddur. Qaraj hissəsində gördüyünüz kimi qapı mövcuddur, keçmək mümkündür və belə bir istirahət üçün setka kimi nəzərdə tutulub. Gördüyünüz kimi həqiqətən də çox gözəldir, manqalxanasına qədər var. Evimiz 5 daşın üstündədir dostlar. Bu hissəsi balkondur. Evimizin bu hissəsindən sağı solunu boşluğa keçmək mümkündür və belə bir sərcə qovşaq hissəsi mövcuddur. Tanış olaq vaxt itirmədən. Daxil olduqda girişdə geniş bir zal bizi qarşılayır. Evimiz qoşa daşdan ibarətdir. Kombisinə qədər işlək vəziyyətdədir. Belə bir geniş birinci mətbəx hissəsi ilə tanış olaq dostlar. Və belə bir detski otaq mövcuddur. Birbaşa küçəyə baxır, pəncərələr heç biri qaranlığa düşmür və belə bir geniş yataq otağı mövcuddur 4-ün 4-ə və bu hissədə üçüncü belə bir geniş yataq otağı mövcuddur. Evimizin dostlar qiyməti əsas məsələ 75 mindən düşdü 65 minə təcili satılır da, belə bir binədə ev yoxdur.